Ordibehşin 11'i, Mayın 1'i Dünya İşçi Günü yoldan çatmaqdadır. Mayın 1'i o gündür ki, dünyanın her yerinde milyonlar insan ki, bu dünyaya hakim olan zalimane, gayri insani ve insaniyete uymayan münasibattan cana gelipler, xiyabanlara tökülüp insan oldukların ve insan haklarına layık oldukların seslendirirler. 11 Ordubehşt Dünya İşçi Günü hamımızın günüdür. İstismar altından kurtulmak isteyen işçilerin tabizden nefret tapıp cinsi azar-ı aziyetten cana gelmiş arvatların, hakları verilmeyen bazı şəxslərin, hak talep müəllimlerin, etisabda olan ranendelerin ve İslami hükümetten ve onun irticai ve faşisti kanunlarından cana gelmiş bütün azadihah insanların günüdür. İndiden özümüzü o güne amade eləməliyik. Yaşasın Mayın 1'i, Urdibehşt'in 11'i, Dünya İşçi Günü. Ama bugünkü programımız Behtaş-ı Salamet rabitasında bir söhbətdir ki, mən Cəlil-i Cəlili Sədəfə Kuruşunyanın həmkarlığıyla onu təyin edib sizə irayə veririk. Programımızın adı budur. Behtaş-ı Salamatlığın alışverişi məmnu və programımızın qonağı da Sina Pedramdır. Sina Pedram, məmnun ki, bu programda şirkət eləmək üçün bizim dəvətimizi qəbul elədiniz. Ben de teşekkür ederim. Sağ ol. Mən geçen günlerde sizden bir kısa yazı okudum. Salamat ve Furuş Mirasat unvanında. Ki türküsü olur, salamatlık satılır. Bu yazı jurnal altında nəşriyyənin 76. şumarasında ve Fərverdinin 17'sinde münteşir olub. Siz bu yazıda insanların sağ salamatlığının alışverişinə, darusazı şirketlerin milyardlar dolar suda parmağına, məxsusən bu korona doğrusunda işar edibsiz və yazının axırında da deyibsiz ki, Behtaş-ı Salamatlığın alışverişi gərək məmnu ola. Biz de bu barnamanın unvanını sizin bu yazınızdan intiqam eləmişiz. Sizden mənim əvvəl sualım budur ki, tozu verəsiz Behtaş-ı Salamatlığın alışverişi yani nə mənə? Və darusazı şirkətləri necə eləyə bilirlər bu vəziyyətdə bu qədər suda paralar? Çox məmnun, təşəkkür edirəm ki, məni də bu bəyanamayıcə dəvət eləmişsiniz. Kullən xülasə bir şirkətdə tozih verim, daru, kalaş içində indi ərz olur ki, ya kullən xədəmatı dərmanı uzadır ki, biz biləsən xədəmatı dərmanı və daru və pizişi, behdaş və qeyrə tələqqi edirik ya adını qoymuşuq. Bunlar bu olmalı bir nere kala şişində mətrah olub və hətta əgər bu 40-50 ilin ərzində yavaş yavaş bir sürəti bir dənə müşəxəs, çox bahalı bir kala, meta unvanında bazara və şəhərvəndirilə ərzə olunur. Bu şirkətlərdir ki, mən tozih vermişəm, o nüvişdədə də demişəm ki, şirkət hay daruyu bir xüsus, bu məsələdən kamilən sudhay və isə milyardi nəflərin olur. Şirkətay daruyu cəhanı, şirkətay daruyu ki, kişvərhay müxtəlifdə bə surət məhəlli ya bə surət dövləti, dövlət milli bu xədəmatı irayə verirlər, ya bu daruları pəxş edirlər, ya alırlar, satırlar, təhvil edirlər. Və hər şirkətdə ki, bunlara baxasız, məsələ daru, darusazı, bu mal bir nə kala, bu mal bir nə şikli əz, kalay sərmayedarı ərz olunur cəmiyyə və mütəəssifanə bu məsələ milyonlar ya milyardlar insanın zindəcanlığını təhdə təsir qərar verir. Nə sonra ki, bunlar xüsusi şirkətlərə vabuzdur olur darusazı məsələsi? Xoş, bəhər hal, proseyi bu məsələ özünüz bilirsiniz ki, bu
Şirket hayi Malti, National ya Malti milyarda iki vardı berfersi, Size Glasgow şey vardı, ya Pfizer var ya şirket hayi muhtelifinde ya Astra de mesela o Suedince Astra Nobel de ve bunlar mesela fakat o müşahhas bir böyük şirketlerdir ki biz mesela adlarını veririk ve valin ki çoxlu Amerikayı, Almanı, Suedi, İtalyayı şirketler var ki bunlar bu mesela proseyi, tolid, pəcruhiş və davanın mesela tapmağını və ərz eləməni bunlar öz inhisarlarında qərar veribdilər. Yəni bu unvanı bir dənə kalay ki bunların fəqət ixtiyarındadır. Bunların patentlərin ixtiyarlarındadır. Bunların ixtiyarlarında qərar tapıb və o şirkətdə millətə ərzə olunur və sırfən bunlar bəzən hətta bəzən bu köməkçi dövləti bu pəcrüşləri əncam verirlər. Muntan nəhayətən sudi ki, bəd əz bu ki, qəbul olundu o daru pəxş olunur, tolid olunur və pəxş olunur, tamam o sudlar gedir bu şirkət ayı multi milyarderin ciblərinə. Yəni mənzuruz budur ki, xalqın behtaşlı salamatçılığı dərbağa ticaret olur. Dər əsbun var bir dənə ticaret və var bir dənə ticareti biz də çox vəhşətnak eləyə bildik bunun adını qoyaq. Nə tənha biz də salamatçılıqları, nə tənha bunları da kullu biz də məsələ daru və daru sazı və daru pizişi və qeyri hələ mən müşəxəsən ayrı cəmbələrindən bərrəsi, qəbləndə bərrəsi eləmişik, vəli kullu məsələyi biz də daru və daru pizişi mütəəssifane bu unvanı bir dənə ticaret, ticaret can ticaret həmin ki mən adını qoymuşam ticaret salamet. O ticaretdir ki gələ mənim nəzərimdən biz buna bir düzəməli bir şirkədə baxaq və bu şirkədə ki zaman ki vicəciliği müşəxəsdir bu unvanı bir dənə ticaret salamet. Onun qabağında da gələ şivələr və rəvişlər və siyasətləri intixab oluna ki bunun müqabilində dururlar. Xoş, söhbət buraya çıxdı ki bunun müqabilində gətirirlər bu salamatlığı, behtaş salamatlığın ticaretine nə cür eləmək olar son qoyasan, yəni deyibsiz ki gəh məmnun ola bu və bunun behtaş salamatlığı məsələn ticaretine son qoymaq xalqın zindəqanlığında mənası əmələ yəni mənə. Baxın bir misal müşəxəsi mən həmişə vururam. Deyirəm anti-inflamatorlar bərpərz misal. Bunlar bir darulardır ki, şirkli, çox müşəxəs bir şirkində, məsələn parasitamol. Bunlar biz atdılar ki, milyardlar bezdə daru, milyardlar həb, tablet. Bunlar istifadə olunur. Bu təbiətən gələ ərzi bazardan çıxa və bir sürəti müşəxəs az tariqi dövlətlər. İndi dərhal hazır bizim dövlətlər ilə işimiz vardır. Yəni hal-hazır dövlətlər ilə gələrsə də əlbəyəxə olaq və deyək ki, bunlar gələ bir surəti məccan, bir surəti rayqan dər ixtiyar umumi mərdum qərar tapaq. Bir tariq ola, vəxti biz baxırıq, bağı və istə məsailə daruya, bu şirkdə ki, dövlətlər ya əz tariqə subsid vermək, ya əz tariqə vaqzarı rayqan bunlar gələ şərfəndiləri təmin eləyədi. Məsələ o deyil ki, bunları hardan gətirdilər? Nə, bəhər hal vəxtidir ki, alırlar bir dəmurda Cümhur İslamı özünüz bilirsiniz. Ərzi tərcihi ilə bir dövrə milyardlar pul aldılar və istə millətin xəzanəsini boşaltdılar və getdilər ayrı bizə daldılar. Biz yəni ki, daru gətirirlər. Hətta o darunu da ki, gətirirlər, davanı da ki, gətirirlər. Bir şirkətdə və istə və sürət mafiyayı onu pəxş edirdilər, öz aralarında bölüb bölüşdürürdülər. Mənzuru deyil, mənzuru odur ki, der, şirkli makro, der, şirkli bəsdə umumi. Gələk biz məcbur edək dövlətləri və bəxsus bu moruddə dövləti Cümhur İslamını ki, məsələyi daruyu rayqan, məsələyi umumi camə ola. Çünki özünüz bilirsiniz ki, uşaqlıqdan ta ölənə qədər bizim ehtiyacımız vardı bu daruya. Bu darulardır ki bizi müşəxəsən mesela
Behbud verirler ya zindir canımızı, behbud verirler ya doğru işe ihtiyacımız vardır ki istifadə eləyək zindir canımızdan. Bu darlarda biz ilə biz də gəlirlər və bizim xidmətimizdə olurlar. O, bu məsələ ki, daru gələklər xidməti camı olar, gələk mələki fikir millət olar. Bunu gələk qəbul eləyək ki, ticarətdən gələk bunu çıxardaq eşiyə, bazardan gələk çıxardaq eşiyə və daru bu olmanı bilək məsələ icraiqan ümumi bir istəyir millətin ixtiyarında qərar tabaq. Hər növ daru ki, məddi nəzərimizdə vardır. Ay mənzuruz budur ki, behtaşlı dərman dava dərman kullan hamıya gərək məccanı olan ixtiyarında qoyula. Hər zamanki ehtiyacları oldu, əl tapa bilərlər. Raygan olmaq behtaşda bir dənə məsələyə həyat umumatdır. Bir dənə məsələyə zindəcanlıqdır. Yəni, məsələ o deyək ki, sırfən biz bir dənə baş ağrı ilə da söhbət edirik. Bir dənə bərfərz misal, hətta mən bunun misal deyim biləriz. Bir dənə eynək ki, biz taxırıq. Əgər bu məccanı olmasa, milyonlar milyon uşaq İranda ehtiyacları vardı eynəyə, vəli əmələn imkanı dəstərəsliqləri yoxlardır, pulları yoxdur. Fizikçi ki, gələk bu işi görə və bu məsələni bəzdə təşxis verədi, çeşfizikçi ki, bəzdə bu məsələyə ehtiyacdır. Ya işləmir, ya bərhal bir sürət xüsusidir və ya az tərəq dövlət təmin olmayıb, çünki də mənatıq məhruma ya mənatıq bəzdə, mənatıq ki, əksərən bəzdə təbəqi kargər İran ehtiyacları vardır. Bir dənə müşəxəs bir məsələ, eynək, gələk rayqan ola. Çünki uşaqlıqdan ta qocalığa qədər biz istifadə edirik. Çox məmnun, Sinəp edirəm ki, bərnamıza şirkət ediniz və öz üzrətinizi bu orta bizim bilənlərdən arda qoydunuz. Mən də təşəkkür edirəm. Bəli, bu vəziyyət ki, sərmayədarlar və bir də müftəxur əngəl ki, bizim zindiqanlığımıza hakimdirlər, bizim zindiqanlığımıza təhmil ediblər. Bu vəziyyət vaqan gələk sona çata, bu vəziyyətə gələk son qoyaq. Bir də müftəxur bizim zindiqanlığımızı gerogan tuturlar. Behtaşlı dərman və salamatçılıq ki, insan həqləridir, insanın payeyi həqləridir, hər kəsin həqqi vardır ki, behtaşlı dərmandan bərxurlar ola, yəni o camanı idarə eləyənlər gərək bu insanlara bunu təzmin eləyələr və təmin eləyələr və ixtiyarlarını qoyalar. Bu insanların haqqıdır ki, sərmayədarları və bir də müftəxur əngəlləri qüdrətdən aşağı çəkməqlə camanı, camanın əlinə, əksəriyyət xalqın əlinə verməqlə elə bilərək, elə bir şərait yaradaq ki, orada bir də müftəxur eləyə bilməyələr. Camanın servətin öz əllərində alalar və bizim zindiqanlığımızı cəhənnəmə döndürələr. Camanın torud eləyənlər, servəti torud eləyənlər özləri gərək elə bir cama yaradılar ki, imkan tapalar, öz torud elədikləri servətdən bərxurdar olalar, bərrifahdan bərxurdar olalar, azadlıqdan bərxurdar olalar və insana layiq olan bir zindiqanlıqdan bərxurdar olalar. Bu ümidlə bu bərnamımızı burada sona çatdırıram. Sizin hamınıza xoşlu gecə gündüz arzuluram. Hoşçakalasınız.